Pasientimizə tam 14 gün bundan öncə əməliyyat olunub. 6 ədəd implant qoyulmuşdu. Dişlər də çəkilmişdi. Burada qara kötüklər var. Dişlər də çəkilmişdi. Əməliyyat olunmuşdu. İndi isə gəlib dikişlərini sökmək üçün. Dikişləri gözəl baxılıb burada. Görürsünüz, ərp yox, bir şey yox. Baxımlı pasient olub. Mən baxımlı pasient deyərkən sonra görürəm ki, orada yazırsınız ki, komentlərdə yazılır ki, baxımlı olsaydı dişləri getməzdi filan. Yəni dişlərin getməsi dözümsüzlüyü, irsiyyətdən də asılıdır, hər şeydən asılıdır, təkcə baxımdan asılıdır. Çox səbəblər var. İndi bunları sökək. Dişləri sökərkən, yəni dediyimiz kimi ağrı olmur. Belə sap kəsirik burada. Ağrı var mı belə? Hı? Ya da İşte stomatoloji danışırıq, ya olur ya da olur. Çünki biz qapalı solla veririk. Pasientler deyirlər ki, niye ağzımızda iş görərkən sual verirsiniz? Qapalı suallar veririk de yani. Yani böyle sap kəsimi olur, böyle burada ağrı yoxdur. Bu dikişlerin sökülməsindən kimlərsə qorxur eləyir. Yani qorxmağa dəyməz. Səliqəli səhmanlı. Böyle gözəl iş gelir. Sapları təmizləyəcəyik. Ağrı var mı böyle? Ve bitirdik, sap kalmadı. Burada esas dikkat olması məqamlardan biri nədir? Aziz stomatologlar da təsdiqləmiş olarlar. Burada diş ətinin hündürləşdirilməsi, atrofiya olunmuş, yəni ərimiş çənələrdə bu boyda dikişdən sonra bu boyda diş ətini almağımız çox göydən düşmə bir şeydir. Yəni hərəkətli diş əti üçün hərəkətli diş ətinin qarşısını alması üçün hərəkətli diş əti dediyimiz sonradan implantların buradadırsa tutalım ki biz bu yanağa hərəkət elətdirərkən burada diş hərəkət edirsə implantın boynunda diş hərəkət edirsə bu implant üçün gələcəkdə problemlərə gətirib çıxardır. Amma bu boyda burada fikir verirsə bu boyda diş əti hündürlüyü ki almışıq. Bu çox göydən düşmə bir şeydir. Bir mərhələsi bu, bir mərhələsi sonra implantların üstünü açanda sağalma başlıqlarını bağlayanda da biz hündürləşdirəcəyik. Onu da görəcəyik ki, gözəl bir nəticə almış olduq. Təəssüratı alaq. Əməliyyatdan sonra getdi. Nə oldu? Nə tər oldu? Bax, düb bələm düz danışırıq. Mən sizə nəsə öyrətmişəm, dedim belə deyin. Xeyr. Hə? Deyin. Və danışın görüm nə tər oldu? Əməliyyatdan sonra həkim çox yaxşı nəticə oldu. Xeyr, yazdığınız dərmanların heç birində istifadə eləmədim. Niyə eləmədiniz mən sizə dərmanı? Ağrı olmadan öncə. Həqiqətən ağrı kəsiciləri, antibiotikləri qəbul elədim. Necə yazmışdınız elə qəbul elədim. Ağrı kəsiciyə ehtiyac olmadı. Xeyr. Bax 6 implant qoymuşuq da. Deyirlər ki, inandırıcı deyil, mümkün deyil ki, elə şey olsun ki, 6 implant qoysan orada nə bilim ağrı kəsicidən istifadə eləməsiz filan olmadı, eləmi? Xeyr. Şişmə zədə nətər oldu? Şişmə oldu, təbiyyədə olan şeydir. Çox oldu yoxsa? Belə də normal. Yəni qıraqdan baxanda konkret çox bilinirdi. Hə, bilinirdi. Neçə gün oldu? Haradasa 4-5 gün. Görürsünüz, pasientlərdə məsələn fərqlidir. Kimi də olur, kimi də olmur. Ola bilər ki, buz tutmursunuz, ola bilər ki, maya çox çizir, ola bilər ki, ümumiyyətlə yapısal olaraq, bədənsal olaraq da hər kəsdə bir fərqlidir. Yəni, şiş olmayacaq deyə bir şey də yoxdur. Kimi də olur, kimi də olmur. Əsas məsələ odur ki, mən travmanı maksimum az verirəm orada ki, şişmələr falan da olmasın, çox əziyyət çəkməsiniz, ağrılar da çox olmasın. Gözdəyik, siz Olonfor istəməmişsiniz də, 4 implantın üstündə deyildim mi hamısı? Siz istəmişsiniz ki, 6 implant olsun və belə də gözləyəsiniz, belə də. Xeyirli uğurlu olsun, 3 ay gözləyirik. Peşman deyilsiniz? Xeyir. Bəs ən əsası bu implant qoydurmaq istəyib implantdan qorxanlara, ümumiyyətlə implant zərərdir deyənlərə fikirləriniz nədir? Məncə qorxmağa ehtiyac yoxdur. Doğrudan ehtiyac yoxdur. Həqiqətən yoxdur. Rahat-rahat da işimizi görək. Çox xeyirli uğurlu olsun. Sizin sayənizdə çox sağ olun. Minnətdarım. Güvəndiyiniz üçün çox sağ olun. Həmişə demişəm, Allah sizlərə peşmançılıq verməsin bizi seçdiyiniz üçün. Bizləri də sizin qarşınızda utandırmasın. Amin.